Assalamu aleykum əziz dostlar. Gözəl Zaqatalamızın Muxaq kəndində dostlar. Deməli, yuxarı bağ deyirlər də. Belə deyək də, rəhmətlik Momin dayı baxan bağ. Allah cənnət versin Momin dayı, Allah rəhmət eləsin, Allah günahlarından keçsin. Şəhidimizin atası idi. İndi dostlar, deməli həmin o bağda, bax, düz bu yoldan girəndə, elə bil ki, birinci torpaq payı yox, ikinci torpaq payı. Burada 24 sot torpaq satılır. Pay torpaqdır dostlar. Belə də gözəl mənzərəli yerdir, gözəl yerdir, baxın. İstər bizim gözəl muxaqlarımıza, istər çardaqlarımıza, hər ikisinə yəni əlverişli yerdir. Çardaqlar da ala bilər, muxaqlar da. Düz buradan çaylaqdan girəndə elə yolun ağzında birinci yer, ikinci yer. Belə də yanaşa yerlərdir. İnşallah 24 sot. Deməli, bir nəfərin torpaq payıdır. Bir nəfərin torpaq payıdır. İnşallah kim almaq istəyirsə, burada razılaşacaq da Allahın izni ilə. Torpaqlı da yerdir. Yerin düz böyründən oradan arx gedir, su arxı. Oradan çaylaqdan su qaytarırsan, iki tərəfindən dajı arx gedir deyərdim ki, çox əlverişli, çox torpaqlı, yaxşı yerdir. İstərsə ota saxlayarsan, yonca vurarsan, istərsən qarğadalı əkərsən, çox əlverişli, çox gözəl yerdir. Bir dənə baxın dostlar, bu da arx. Bu da həmin o yerin arxı. Hə. Deməli dostlar, bura 3000 manat deyilir. 24 sot 3000 manat deyilir. Burada bir məsələ var. Obşi ailənin adına düşən torpaq payının içindədir bu yerdə. İnşallah kimin adına kupça düzələcəksə, elə bil ki, bunu oradan çıxartacaq, inşallah birbaşa oturtacaq alan adamın adına inşallah. Yəni ki, burada razılaşacaq da. Amma təmiz ələ çatası pul 3000-dir. İndi orada zəng eləyin inşallah, danışacaq. Siz götürürsünüzsə, siz razılaşma ilə nətər olacaq? Biz verəcəksə sənədi nətər olacaq? Burada oturub söhbət eləmək lazım Allahın izni ilə. Zəng eləyin dostlar, kimə belə sərfəli, kimə belə gözəl yer lazımsa, düz yuxarı bağın girişində. Rəhmətlik Momin dayı baxan bağ. Hamı tanıyır. Çardaqlar və muxaqlar kimə münasibdir, gəlin. Belə gözəl yeri əldən qaçırmayın inşallah. Alana da satana da Allah'tan xeyirlisi dostlar. Və əziz dostlar, yekun bir dənə də deyim. İnşallah telefon nömrəsi, əlaqə nömrəsi. Buranı kim istəyirsə inşallah. 077 512 74 76 nömrəsinə zəng edin. Dostlar, bizdə hər şey realdır. Bizdə aldatmaq, yalan danışmaq yoxdur dostlar. Biz Allah'tan qorxuruq. Yəni ki, bizə lazım deyil. Alan adam da istəyir buranın xeyrini görsün. Satan da istəyir satıb onun pulundan nəsə birinin dərdi var, birinin problemi var, birinin nə bilim, hərənin bir dərdi üçün satır. Elə dostlar, halallıqla inşallah kim istəyirsə bu yeri inşallah əlaqə saxlayın. 077 512 74 76 nömrəsinə zəng eləyin. İnşallah ətraflı göstərək, danışaq inşallah. Allah xeyirli eləsin.